Deməli, mənim sənətim demək olar qəbilə dövründən başlayan bir sənətdir. Ovçuluqdan sonra tarixdə də öyrəndiyimiz kimi ikinci sənət dünyada dəridən istifadə olub. Ona görə də insanlar elə o vaxtdan dəridən istifadə ediblər. Bu sənət üçün də lazımdır sağlam dərilər. Sağlam dərilərimi mən qəssablara tapşırıram ki, məsəl sağlam dəri, o dərinin səliqəli kəsilmiş dərilərdən gedib seçib götürürəm. Həm ata tərəfdən, həm ana tərəfdən bizim babalarımız bu sənətlə məşğul olub, bu sənətlə dolanıblar. İndi mən də Azərbaycan müstəqilliyini qazanandan sonra bu sənəti götürüb dirçəltmək istədim. Demək olar, Azərbaycanda o vaxt yaddan çıxmışdı bu sənət. Mən onu təzədən götürdüm, dirçəltdim. Şükür bu günə də yəni həm çörəyi pulu oldu mənə, həm sənəti yaydım, qədim bir sənət kimi. Mən o sənətimə can yandırdı buna görə. Mənim sənətim tez Azərbaycana yayıldı və həmçinin dünyanın bir neçə ölkələrinə də yayılmışdı. Yəni oradan sifarişlər də gəlirdi. Dövlət xətti ilə həm Abadın dükanlarında satılırdı, həm də Azərbaycanın turizm mərkəzlərində, yəni harada turistlər olur, orada satılırdı, gəlib alırdılar, aparırdılar. Bütün proseslər əl işi ilə o qədim üçün 1000 il bundan qədər qabaq necə olubsa, elə həmin üsulla açdırdım. Çox da bəyənirdilər, sifarişlər gəlirdi, bəli. Pandemiya dövrü əlbəttə ki, hamının işinə təsir elədiyi kimi, mənim işim turizmlə əlaqədar olduğuna görə, əlbəttə ki, çox təsir elədi. Yəni, indi inşallah yəqin ki, bu pandemiya qutarar. Yenə mən işimdən, yəni həvəsdən düşməm, ruhdan düşməmişəm. İndi az da satıldı, sənətimdir, işləməliyəm onu. Gördüyünüz kimi işləmişəm, indi arada satıram da, indi şükür Allaha. Onlayn satış internetdə qoymuşam, internet üzərindən satışlar. Bir də dövlət özü onlayn satışına Abadın dükanları, Abad mərkəzi məşğuldur.